Salam hörmətli izləyicilərimiz, xoş gördük sizləri. Bu gün Masazır qəsəbəsində ekskluziv və düşmə variant bir mənzilimizi təqdim edirəm. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yerləşir. 6 mərtəbəli binanın 5-ci mərtəbəsindədir. 120 kvadrat yaşayış sahəsi var. 3 otaqlı qanuni mənzilimiz bütün əşyalarla bir yerdə satılır. Mənzilin kupçası var, ipoteka şərtlərinə uyğun vəziyyətdədir. Evdə də nə görürsünüzsə qiymətə daxil qalacaq. Hol hissəmiz rahat bir 15-16 kvadrat var. Çox gözəl bir yerdə yerləşir. Qurtuluş 93 yaşayış kompleksindədir. Mənzilin kupçası var. Bütün əşyalarla bir yerdə 123 min manata satışa çıxıb. Real müştərilərə qiymətdə endirim olunacaq. Salona keçim. Salona daxil olduq. Hardasa 30 kvadrata yaxındır. Evdə 2-3 kondisioner, 3 televizor, 2 balkonlu mənzil, super salon, mebellərimiz, elektronika, nə görürsünüzsə evdə, ev yiyəsi açarı bu dolu vəziyyətdə sizə verib çıxacaq. Evimizdə də bir şey xatırladım sizə, 400 manata kirayə qalır, ailə qalır. Alıb kirayə verənlərin nəzərinə, bax bu evimizin qiyməti Padmayak qiymətindən də belə aşağı düşür. Əşyalı vəziyyətdə şirkətin özü 1200-ə bir kvadrat metrini satışı satır. Fakt bu gün qiymət, bazar qiyməti, Padmayak qiyməti 1200 manatdan başlayır. Bu isə ev 120 kvadrat 123 min manata, 1000 manata düşür. Əşyalı, təmirli, gözəl, hazır biznes formasında, kirayə formasında satılır. 6 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Bütün əşyalar ilə bir yerdə satılır. Qanuni 3 otaq mənzil. Bu giriş hissəni görürsünüz, çox böyük giriş hissə. 2 yataq otağı, salon, mətbəx, sanitar qovşaq, 2 balkon. Bax bu böyük yataq otağımız hardasa 20 kvadratdan çoxdur. Televizor, kondisioner, salonda 90 kvadratlıq kondisioner mövcuddur, qalacaq. Mərkəzi istilik sistemi var Qurtuluş kompleksində. Hazır içində 400 manat kirayəsi var. Mənzilin kupçası var. İpoteka şərtlərinə tam uyğun vəziyyətdədir. Bu isə digər bir yataq otağımız. Bax burada da görürsünüz. Bax burada da gözəl mebellər. Nə görürsünüzsə qiymətə daxil qalacaq. 2 balkon var, hörmətli izləyicilərimiz. Həm yataq otağından, həm mətbəxdən balkona çıxış var. Bir ədəd də zalda balkon mövcuddur. Bax burada da qəşəng. İstər divar kağızı olsun, istər asma tavan fiqurlar, döşəmə, hamısı zövqlü təmir olunub. Burada da TV mövcuddur. Hər şey qiymətə daxil 123 min manata 120 kvadrat kupçalı Qurtuluş kompleksində bax bu cür evimiz. Sanitar qovşaq hissəmiz böyük, jacuzzi və masaj funksiyalı jacuzimiz. Asma tavan yaxşı, gözəl, super təmir, döşəmə isitməli böyük jacuzzi mövcuddur burada. Bu isə bax mətbəximiz. Mətbəximiz də gözəl, geniş, hardasa 20 kvadrat rahat var. Bahalı fıstıq ağacına olan bax, belə deyək, mətbəx mebeli burada, bar masası mövcuddur. Hər bir şey, fırın olsun, qaz, aspirator, soyuducu, 3 ədəd televizor, 2 ədəd kondisioner, 3 ədəd kondisioner, mətbəxdə də kondisioner var. Ariston da mövcuddur, hörmətli izləyicilərimiz. Döşəmə də görürsünüz, bahalı parket növündən əldə olunubdur. Çox gözəl. Hər bir şey qiymətə daxil qalacaq. Bir daha xatırladım, Qurtuluşda yerləşir. 120 kvadrat 3 otaqlı mənzil, kupçalı, ipoteka bank şərtlərinə uyğun vəziyyətdə 123 min manata satışa çıxıb. Real müştərilərə qiymətdə endirim mütləq olunacaq. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.